Prezident İlham Əliyev Slovakiyanın Xarici və Avropa İşlər Naziri İvan Karçukun başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Söhbət zamanı siyasi əlaqələr, iqtisadi əməkdaşlıq, ticarət əlaqələrinin genişləndirilməsi və inkişaf etdirilməsi, minalardan təmizləmə sahəsində əməkdaşlıqla bağlı məsələlər müzakirə edilib. Dövlətlərin ərazi bütövlüyü və suverenliyi, sərhədlərin toxunulmazlığı prinsiplərinin dövlətlərarası münasibətlərdə aliliyi qeyd olunub. Dövlət başçısı Türkiyə Respublikasının Kənd Təsərrüfatı və Meşə Naziri Bekir Pakdemirlinin başçılığı etdiyi nümayəndə heyətini də qəbul edib. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi bildirilib. Kənd təsərrüfatı sahəsində əməkdaşlığın daha da genişlənəcəyinə əminlik ifadə olunub.